Mən Teybov Vaqif, Yardımlı rayon Osuna Kərən kəndində anadan olmuşam. Osuna Kərən kəndində hal-hazırda yaşayıram. Heç bir yerdə işləmirəm. İşlə bağlı, sağ olsun prezidentimiz kasıblar üçün iş yerləri yaradıb, mal veriblər, heyvan verirlər, sonra idarələrdə iş açıblar. Mən də ona baxıb, gəlin müraciət elədim Həmin Sosial Müdafiə Fonduna. Məşğulluq idarəsinə. Orada qeydiyyata düşmüşəm 3 ilə yaxındır. Qeydiyyata düşməyimə baxmayaraq, 3 ildə təxminən bir 50 dəfə gəlib şifahi müraciət eləmişəm. Bütün işçilər məni orada tanıyır, gəlib getdiyimə görə. Çoxu da narahatdır ki, bu gəlib gedir. Sonra məni bir dəfə də polislə qorxuddular. Polislər məni aparıb saldılar içəri. Polisin nəyə qarşıdır, nəyə qorxuddursun? Ki, yəni, bura gəlmə, bu idarəyə gəlməsən. Mən də bir məcburam, nəyəsə əl atam, mən də iş istəyirəm, çörək qazanmaq istəyirəm, prezidentimin verdiyi qanunlara mən də istəyirəm ki, qulaq asam, əməl eləyəm, dolanam. Bunlar, üç baş ailəsiniz? Üç baş ailəyir, yoldaşım da pensiyacıdır, xəstədir. Ailədə işləyəniz var? Yoldaşım pensiyalı. Pensiyalı, nədə pensiyalı? 200 manat pensiyalı, o da 200 manat, 200 dolar, 200 manat deyil, dərmanlarına çatmır.